Salam əziz izləyicilər, demək bu dəfə mən sizə keratin botoks baxmaq haqqında məlumat vermək istəyirəm. Keratin botoks saçların düz olması üçün edilən bir prosedurdur və bəziləri tək keratin olur, bu sadəcə saçı düz edir. Amma bizim istifadə edəcəyimiz keratin botoks baxımı olduğu üçün tərkibində botoks var deyə bu həm də zədələ saçları qidalandırır və bərpa edir. Demək saç əvvəlcədən mütləq keratin üçün olan xüsusi şampon vasitəsi ilə 3 dəfə yuyulmalıdır və hər yuyulmada da 5-7 dəqiqə arasında masaj edilməlidir. Buna səbəb odur ki, saçın kutikulaları yaxşı açılsın və sonra biz ora dərmanı sürtəndə həmin dərman kutikulaları hopmuş olsun və saç öz canlı dərmanı çəksin. Daha sonra saç qurudulur və videoda göstərdiyim formada aşağıdan başlayaraq, tax-tax ayıraraq dərman saça tətbiq edilir. Demək, çalışmaq lazımdır ki, ayırdığınız o tağlar qalın olmasın, nazik tağlar olsun ki, dərman yaxşı hopsun və dərmanı da şotka vasitəsilə çəkdikdən sonra darıq vasitəsilə darayırıq ki, bütün saç tellərinə dərman hopmuş olsun. Bütün saça aşağıdan yuxarı başlayaraq bu proses tətbiq edilir və daha sonra isə bitirdikdən sonra biz 35-40 dəqiqə gözləyirik. Bu müddət ərzində dərman saça oturacaq. Sonra isə fen vasitəsi ilə quruduruq. Qurutma bildiyiniz adi qurutma prosesidir. Sadəcə olaraq videoda bu hissə təəssüf ki, çəkə bilməmişik, düşmüyüb. Saçı qurudacağıq, qurudandan sonra isə uklatk edəcəyik. Saç qurudarkən saçdan tüstülər çıxa bilər, keratindən asılı olaraq, demək, oradan qoxular gələ bilər. Bizim istifadə etdiyimiz keratin Braziliya keratinidir. Botoks tərkibli yüksək keyfiyyətli keratin olduğu üçün həm qalıcılıq müddəti çoxdur, yəni 5-7 ay saçda qalır, həm də ki, qoxusu pis deyil, amma yenə də tüstüsü olduğu üçün biz bunu nəzərə alaraq müştərilər üçün saçı qurudarkən açıq hava çalışırıq ki, açıq hava olan bir yerdə olsun. Ona görə də pəncərə önündə və yaxud da çöldə, həyətdə qurutmağınız məsləhətdir ki, tüstü həm sizi, həm də müştərini və yaxud da edəcəyiniz insanı narahat etməsin. Qurudandan sonra isə biz saçı uklatka edəcəyik. Burada bir şey qeyd edeyim. Demək, püf nöqtələrdən biri də odur ki, dərman saça vurularkən düşünürlər ki, dibdən vursaq daha yaxşı olar. Xeyr, qətiyyən keratin dərmanı saçın dibindən vurmaq olmaz. Dibdən 1 cm aralı vurulur. Çünki dibdən vurularkən saç tökülməsinə səbəb ola bilər. Bu da çox insanda sonradan narahatçılıq yaradır ki, bəs keratindən sonra saçım töküldü. Bunun da ən birinci səbəbi ilə dibdən vurulan dərmandır. Demək, qurduqdan sonra saçı bildiyimiz qaydanı uklatk edirik. Burada məqsəd odur ki, saçın dibləri çox yaxşı açılmalıdır və diblər açılmalıdır ki, və saçda olan, demək, artıq lor dildə desəm, artıq dərman tüstü kimi sanki saçdan çıxır və lazımı dərman isə saça hopmuş olur. Daha sonra yenə saça tağ-tağ aşağıdan yuxarı ayırırıq, nazik tağlar götürürük və tağ-tağ ayırırıq, ütü feni ilə üzərindən keçiririk. Ən azı 7-8 dəfə üzərindən keçmək lazım deyil, tələsmək lazım deyil. Səbirlən üzərindən 7-8 dəfə keçmək lazımdır ki, dərman ora yaxşı otursun və saça tam hopmuş olsun. Belə baxanda bəlkə kimlər üçünsə çox asan gələ bilər, özləri alıb dərmanı mağazindən istifadə edə bilərlər. Amma sizə məsləhətim odur ki, hər mağazində satılan hər dərmana inanmayın, saçınızı biraz da koruya bilərsiniz. Ütü feninin dərəcəsini düzgün seçməyib saçınızı əlavə yandıra bilərsiniz. Ona görə də ən yaxşısı bu işi bilən professionallara müraciət etsəz, həm saçınız daha sağlam olar, həm də siz o arzuladığınız saçlara sahib olarsınız. Gördüyünüz kimi artıq bu proses bitəndən sonra, demək, bizim istifadə etdiyimiz keratin saçda 2 gün qalır. 2 gündən sonra müştəri yuyub qurudur və saç öz parlaqlığını, düzlüyünü qoruyub saxlayır. Bu videomuzda bu qədər. Kiçik də olsa video ilə sizə istədim ki, bu prosesi izah edeyim. Əgər videonu bəyəndinizsə, fikirlərinizi bildirməyi, like etməyi və kanala abunə olmağı unutmayın. Və başqa nə kimi videolar sizə maraqlıdırsa, mütləq qeyd edin. Sizin üçün inşallah vaxt tapıb onları da çəkərəm. Hələlik.